Zəngimiz var yenə də eşidək. Alo. Axşamın xeyir. Axşamın xeyir olsun. Ucarın səsidir bu. Bəli, Ramiz Naradan. Çox xoş gəlmisiniz. Sağ ol, sağ ol Ramiz müəllim. Xoş gördük. Ucara salamlar. Bilirsiniz, biz darıxmışdıq. Var olun. Böyük ürəyiniz var olsun əzizim. Allah qorusun. Buyurun Ramiz müəllim. Doktor, bu oynaq ağrılarına görə sizdən məsləhət almaq istəyirəm. Vallah, oynaq ağrılarına Ramiz müəllim. Və bu dəfə də dediyim kimi, bəli, xeyli Hindistandan yeni məlhəmlər gətirmişəm. Sağ olun. Hə, bax, indi elə göstərəcəm birini sənin sözünlə. Harda boyunda, oynaqda, harda ağrı var, o çox gözəl effekt verir. İkinci bir, elə yeri gəlmişkən Ramiz müəllimin sualından istifadə ilə məlhəmlər haqqında məlumat verim. Oynaq, sinir, əzələ ağrılarında, yırtıqda, sinir sıxılmalarında çox gözəl effekt verir.